Azərbaycanın Quba rayonu turizmin bütün sahələrinin inkişafı üçün əlverişli məkandır. Rayona daha çox turist cəlb etmək, Qubanın turizm imkanlarının tanıtılması istiqamətində burada bir sıra işlər görülür. Rayonda gedən infrastruktur dəyişikliklər, quruculuq abadlıq işləri, yol infrastrukturunun yenilənməsi, ən ucqar dağ kəndlərində informasiya texnologiyalarının inkişaf etdirilməsi rayonda turizmin inkişafına dəstəkdir. Bunu rayonun Möhüc kəndində vətəndaşlarla görüşündə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev də qeyd edib. Azərbaycanın Quba regionu elə bir gözəl regiondur ki, deyildiyi kimi, bura cənab prezidentin həmişə bildiyiniz kimi qayğısı, diqqəti ən yüksək səviyyədə olur, həmişə olur. İndi də var, indi də özünüz hiss edirsiniz ki, bu görülən Qubada nə qədər quruculuq, abadlıq işləri görürük, sosial sahədə işlər görürük, parkların, yeni parkların tikintisi, köhnə, əvvəldən olan parklarımızın, qədim parklarımızın yenidən qurulması, bərpası, məsələn, Nizami Parkına mən gələndə də getmişdim, indi gedəndə indi tövsiyə edirəm, indi siz gedib baxarsınız. O abidələrə baxanda adam doğrudan da ürəyi açılır ki, o tarixi abidələr illərlə, o hər bir yerin, məkanın bir tarixi var. O tarixi heç kimin ixtiyarı yoxdur ki, pozsun. Yaxşı, pis olduğu kimi qoruyub saxlamaq lazımdır. Tarix gələcək nəsillərindir, balalarımızındır. Görəcəyimiz işlər bayaq dediyim kimi çoxdur. Yəni, hər yanına baxırsan, həqiqətən də belə insan üçün günahdır ki, bu cür gözəl məkanı məkandan biz istifadə eləməyək, turizm məkanına çevirməyək. Və bayaq dediyim kimi, Quvanın hər qarış torpağı çox gözəldir. Hər bir kəndin öz gözəlliyi var. Ona görə də hər bir o xüsusiyyətlərdən mən bütün, həmişə bütün çıxışlarımda da, mətbuatda da, verdiyim müsahibələrdə də bütün investorlara, iş adamlarına müraciət eləmişəm ki, gəlib Qubada iş qursunlar, iş yaratsınlar, istər o aiddir, turizmə aiddir, turizmə də aiddir, mehmanxana tikintisinə aiddir, restoranlar tikintisinə aiddir. Ancaq nə eləyiriksə, gözəl eləyək, sivil eləyək. Onu da qeyd edək ki, rayon icra hakimiyyətinin şəhər, kənd və qəsəbələrdə vətəndaşlarla görüşü davam edir. Bu görüşlərdə sakinlərin sosial qayğıları ilə maraqlanan rayon rəhbəri onların öz həllini tapması istiqamətində işlər görür.